Yamran Əliyev planda görür. Start az şans kazanan futbolçular sırasında həmçin Rəhman Hacıyev dəqiqələrdən ilk dəfədir ki, Höcəti bu mövqeydə izləyə bilirik. Bu arada Kəpəzin hücumu Kantari qapıya baxır, zərbəsini indirir. Top qapının üstündən keçir. Hər halda ilk zərbə kimi bu statistikaya düşəcək. Kantari'dan uzun ötürmə Martin Junior istiqamətində dəqiq alınır. Junior topa çata biləcək. Bilir. Çata bilir, geriyə oynayır. Fərid Nəbiyev. Zərbə meclisi daxil oldu. Zərbəsi yaxın küncə doğru. Rikaşet və küncdən zərbə olacaq. Sağ cinah ötürməsi Abdullah Rzaev. Dəqiqə alındı bu ötürmə. Abdullah Rzaev sürət yığır. Cərimə meydanına yaxınlaşır. Ötürməsini verir və Şuaybu. Yaxşı mövqeydə idi amma topa toxuna bilmədi. Nicat Süleymanov öz hərəkətləri ilə ötürmə Brkiçdan hava mübarizəsi. Bogomolski bu dəfə qalib çıxdı. İsmail Zülfüqarlı, Rəhman Hacıyev uzaqdan zərbə qapıya doğru. Sol cinaha Lebon istiqamətə ötürmə. Lebon. Önündə Abdullah Rzaev var. Lebon cərimə meydançasındadır. Lebonun zərbəsi və Orxan Sadıqlı. Problem yaşayır amma indi uzun ötürmə dəqiqə alındı. Fərid Nəbiyev cərimə meydançasındadır. Fərid Nəbiyev ötürməsi alınmır. Keçmir. Qaydan top Nicat Süleymanovda. Kəpəzin hücumu davam edəcək. Nicat Süleymanov. Cərimə meydançasına ötürməsi. Başla zərbə. Eyvan Bırkiç. Mədi Xvarko bir qədər vəlki hücumun təkrarını gəlin izləyək. Sağ cinahatdan. Nicat Süleymanovun əla ötürməsi və Şuaybo da balaca boyuna baxmayaraq çox yaxşı zərbə indirdi başla. Əks hərəkətdə tutmuş oldu həmçinin Brkiç. Neçə də gün zərbələrindən fərqlənməyi bacarır. Dəfələrlə mövsüm ərzində bunu nümayiş etdirib. Rəhmanın ötürməsi qapı önünə. Stankovicin zərbəsi və top tirə dəyərək qapıdan keçmir. Yox keçir, mərkəzə göstərir hakim. 1-0. Neftçi hesabı açır. Rəhman Hacıyevin ötürməsi Stankovic hər kəsdən yuxarı tullanır. Zərbəsini endirir. Stop kadra ehtiyacımız var. Mənə elə gəlir. Bir mənalı nəsə söyləmək çox çətindir. İlk təkrardan artıq bunu nəsə söyləmək çətindir. Goal line texnologiyası Azərbaycan Premier Ligasında. Rauf Çaparov və Pərvin Talıbov iş başındadırlar. Bu kameradan da izləmək maraqlı olar. Bax, burada stop kadr olsaydı, daha yaxşı şəkildə görə bilərdik. Açığı, topun tam olaraq xətti keçdiyini, xəttin üzərinə düşmüşdü və qərar verdi, gol yoxdur. Gol yoxdur, Kamran Əliyev. Ataca birdən irəli, Bogomolski istiqamət ötürmə, Bogomolski zərbəsi yaxın küncə, top yandan toru sirkələyir. Çox yaxşı fürsəti əldən verdi. Baxırıq, izləyirik ki, Ata Cabirin ötürməsi mükəmməl alınmışdı. Həm ötürmənin istiqaməti, həm ötürmənin qüvvəti hər şey doğru ölçüb icra etmişdi. Cabir, amma... Fərid Nəbiyevin ötürməsi. Başla zərbə və gol! Kəpəz hesabı açır Abdullah Şaybu. Cərimə meydançasında yer alan futbolçular arasında bəlkə də ən balaca boy oyunçu. Başla fərqləndi bu epizodda. Fərid Nəbiyev çox sadə açığı yerinə yetirən bir ev tapşırığı idi və necə oldu burada diqqətdən, nəzərdən qaçırdılar şu ay bunu neftçi futbolçuları. Və bu da elə oyunda baş verən son hadisə oldu. İlk hissə itibarilə komandaları fasiləyə yolladı. Hakim Kamran Əliyev, biz isə qolun təkrarını izləyirik. Dedikdən sağ cinaha ötürməm. Yusuf Nəbiyev qarşıladı. Ömər Bulov. Ata Cabir qapı qarşısına ötürmək cəhdi. Rəhman Hacıyev sinəsində topu qəbul etdi. Ötürdü komanda yolaşına. Reynlər Rəhman. Bogomolski uzaqdan zərbə qapıya doğru. Çox təhlükəli alındı Ömər. Fərid Yusifli mərkəzdə topladı. Fərid sola ötürmə. Mert Çelik. Mertdən qapı qarşısına hava ötürməsi. Başla zərbə Bogomolskidən. Orxan Sadıqlı. Gəncə. Dərinin təmsilçiləri. Bir səslənir. Qapıya doğru zərbə yerlə Brkiç. Ötürmə qapı önündə Məmi Mahmudovdan zərbə gol! 1-1 Ata Cabir fərqlənir. Standart vəziyyət bu dəfə neftçinin köməyinə gəlir. Emin Mahmudov meydan daxil olar olmaz. Dərhal məsuldar. Məhz bu heyət neftçinin qələbə qolunu vurmağa çalışacaq hər halda.
Bununca meydana çıxıblar. İzləyirik ideal ötürməyi mi Mahmudovdan və hər kəsinə yayındı. Burada Ataca bir Kvalko, Saldanya topu ondan aldı. Saldanya sürətli yığır. Saldanya hər kəsdən sürətlidir burada. Saldanya artıq cəmi meydana yaxınlaşdı. Mateus Saldanya iti bucaq altına zərbə. Dəydi. Emin Mahmudov istiqamətə ötürmə. Saldanya gözəl şəkildə burada topu ram edir. Sol cinahı ötürür. Kilan Lebon. Lebon, Merçelik hücuma dəstək verir. Lebon cərimə meydançasında Lebon ötürməsi qapı önündə. Başla zərbə və gol! Ömər Buludov! Neftçini hesabda önünə çıxarır. Gözəl kombinasiyanın sonunda. Buludova sadəcə boş qapıdan yayınmamaq qalırdı. Ki o bəzən bunu da bacarır. Amma bu epizodda əl oynadı. Hər şeyi doğru etdi. Düzgün mövqeyi seçdi Ömər Buludov. Bu epizoddakı hərəkətlərini görə əlbəttə ki onu tərifləmək lazımdır. Alqış düşür. Neftçi futbolçularına yaxşı bir kombinasiyaydı. Hər şey vaxtı-vaxtında lazımı keyfiyyətdə edildi bu hücumun gedişatında və öz istəyinə çatdı Neftçi. 2-1. Qəbəzi niyyətində və Neftçi ilə oyunda fərqlənib, komandasını bir xal qazandırıb. Bugün isə alınmır, hələ ki Neftçi isə 3-cü topu vura bilər. Kilan Lebon, Lebon, Lebon zərbə mövqeyi axtar, zərbəsini edir. Rikaşet və 3-1. Kilan Lebon da adını tabloya yazdırır və bu oyunda qalibin adına aydınlıq gətirir. Bu dəfə də Lebon fərdi ustalığını nümayiş etdirdi və çətin epizodda iki futbolçudan yayınaraq zərbə indirmə imkan tapdı. Bu epizodda güclü olan məhz Lebon idi. İzləyirik. Valkodan da yayınır zərbəsi. Elçin Əlcanov dəyən top artıq bu zərbəyə, bu topa reaksiya göstərə bilməz Orxan Sadıqlı. 3-1. Neftçi inamlı şəkildə Kəpəzi məğlub edir. Və bu da final haftı. Oyun yekunlaşır. İlk hissəni məğlub bitirən Neftçi ikinci hissədə 3 top vuraraq Kəpəz üzərində 35-ci turda qələbə qazanır. 5 oyunluq qələbəsiz seriyə son qoydu. Uğursuz seriyə son qoydu Neftçi. Və son turda Sabahla qarşılaşacaq. Mövsümdə cəmi 2 oyunu qalıb Neftçinin Sabaha qarşı Çempionatda Premier Ligada və Qəbələyə qarşı Kubokun finalında.